1945-ci ildə çəkilmiş Arşın Mallan filmi Azərbaycanın Los Angeles-dəki baş konsulluğu tərəfindən Hollywoodda nümayiş olunub. Bu Arşın Mallan filminin ilk premierası kimi tarixə düşüb. Film Hollywoodun ən qədim kinoteatrlarından olan tarixə ilk avtomatlaşdırılmış kinoteatr kimi düşmüş Ricardo Montalban kinoteatrında təqdim edilib. Filmin nümayişindən əvvəl Azərbaycanın Los Angeles-dəki baş konsulu Nəsim Ağayev film barədə məlumat verib. Baş konsul 2001-ci ildə Heydər Əliyevin bu filmin bərpa edilməsini tövsiyə etdiyini diqqətə çatdıraraq, tamaşaçıları həmin çıxışını video yazısına baxmağa dəvət edib. Sonra Heydər Əliyevin çıxışı nümayiş olunub. Nəsim Ağayev Heydər Əliyev fondunun təşəbbüsü və dəstəyi ilə filmin 2013-cü ildə bərpa edildiyini və rənglənmiş versiyasının təqdim edildiyini vurğulayaraq, bunun tarixi hadisə olduğunu, Arşın Mallan filmi yeni həyat qazandırdığını bildirib. Diplomat Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın rəhbərliyi altında Heydər Əliyev fondunun Azərbaycanda və dünyanın müxtəlif ölkələrində musiqi və mədəniyyətimizin təşviqi istiqamətində gördüyü işlər barədə də tamaşaçıları məlumatlandırıb. Sonra Rəşid Behbutovun qızı Rəşidə Rəşid çıxışında filmlə bağlı atasından eşitdiyi xatirələri tamaşaçılarla bölüşüb. Rəşidə Rəşid filmin bərpasına və rənglənməsinə görə Heydər Əliyev fonduna təşəkkür edərək bunun Azərbaycan mədəni irsinə böyük tövbə olduğunu bildirib. Rəşidə Rəşid Arşın Mallan filminin Los Angeles kimi dünya kino sənayesinin mərkəzində nümayiş olunmasının tarixi hadisə olduğunu vurğulayıb. Daha sonra filmin bərpasını və rənglənməsini həyata keçirən Hollywood şirkətinin rəhbəri Igor Lapationok, eləcə də vizual effektlər üzrə 2002-ci ildə Oscar mükafatı almış 21 James Bond filminin bərpasını həyata keçirmiş Price Beetle və Sony Pictures, Walt Disney Studios kimi tanınmış kino şirkətlərinin filmlərinin tərtibatçısı Jane Hicks çıxış ediblər. Sonra film nümayiş etdirilib. Nümayişə Los Angeles-də yaşayan kinosevərlər, jurnalistlər, müxtəlif ölkələrin Los Angeles-dəki baş konsulları və konsulluq əməkdaşları, ictimai-siyasi qurumların nümayəndələri və digər şəxslər olmaqla 650 nəfərə yaxın tamaşaçı qatılıb. Nümayiş Azərbaycanın ölməz bəstəkarı Üzeyir Hacıbəylinin anadan olmasının 130, Rəşid Behbutovun 100, Aşın Mallan filminin isə 70 illiyinə həsr olunub.